da kalkın. Bugün de kalkın. Ben Azerbaycanlıyım. Azerbaycan! Hər vaxtınız xeyir olsun. Günümüz bax belə uğurlu başlasın. Bugün bilirsiniz ki, ölkəmizdə bayram bayrama qarışıb. Bugünləri müqəddəs Ramazan bayramının son günüdür və bütün oruç tutanların Allah Taala oruclarını qəbul etsin. Allah ölkəmizi əminamanlıq eləsin ki, doğrudan da bugün bizim üçün tarixə yazılan bir gündür. Çünki bugün qurtuluş günümüzdür və qurtuluş günümüzün elə bayramımızın da açılışını Azərbaycan Ritm qrupu solist Emin Əliyevə təşəkkür edirəm və bütün uşaqlara təşəkkür edirəm. Allah sizi var eləsin. Hər zaman Azərbaycan milli rəqslərini, Azərbaycan ritimlərini dünyada tanıtırsınız. Çox sağ olun. Tariximizə milli qurtuluş günü kimi daxil olmuş 15 iyun sadəcə təqvim bayramı deyil. Böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Ümummilli liderimiz Heydər Əliyev 1993-cü ilin iyun ayının 15-də yenidən hakimiyyətə qayıtması xalqımızın çox əsrlik tarixinə möhtəşəm siyasi hadisə kimi daxil oldu. Gəlin tariximizə nəzər salaq. Thank you.
15 iyun tarihi ümummilli lider Heydər Əliyevin Azərbaycan parlamentinə sədr seçildiyi gündür. Bu tarixi xalqımız Milli Qurtuluş günü adlandırmışdır. 1991-ci ilin oktyabrında Azərbaycan müstəqillik əldə etdikdən sonra ölkədə daxili vəziyyət və hakimiyyət böhranı yarandı. Ölkədə özbaşınalıq hökm sürürdü. Orduda vəziyyət ağır idi. Erməni təcavüzü gündən günə güclənirdi. Azərbaycanda hakimiyyət boşluğu yaranmışdı. Gənc respublikada rəhbərliyə yiyələnmək üçün ayrı-ayrı şəxslər və qruplar arasında mübarizə gedirdi. 1993-cü ilin yayında Azərbaycanda vətəndaş müharibəsi təhlükəsi yarandı. Ölkəni yaranmış ağır situasiyadan çıxarmaq üçün bir qrup ziyalı Naxçıvana gedərək Heydər Əliyevi Bakıya siyasətə qayıtmağa dəvət etdilər. Xalqımızın mütləq əksəriyyətinin tələbi və təkidi ilə ümummilli liderimizin 1993-cü ilin iyun ayının 15-də ölkəmizə rəhbərliyə gəlməsi ilə Azərbaycanın həyatında milli qurtuluş epopiyası başladı. Müstəqil Azərbaycanımızda yaşanan 15 iyun milli qurtuluş günü xalqımızın çətinliklərdən qurtulub güclü bir dövlət bünövrəsinin qoyulduğu gündür. 1997-ci ildən parlamentin qəbul etdiyi qərarla 15 iyun tarixi milli qurtuluş günü kimi qeyd olunur. Bu bayram günü öz gözəl ifaları ilə hər şey daxilin tamaşaçılarını təbrik eləməyə Respublikamızın əməkdar artisti Göhər xanım Rızayeva gəlib öz gözəl ifasına. Buyursun Göhər xanım. Thank you.
tarixi hadiselere alametler olan belə günlerden en önemlisi 1993 ilin bugünüdür. Tariximize milli qurtuluş kimi daxil olmuş bugün onu qiymətləndirənlər, dərindən dərk edənlər üçün çox əzizdir. İndi isə növbəti musiqili qonağımız istəyirəm, dəvət edeyim. O gözəl tarın səsi ilə bütün dünyada gəzir və o tarı Azərbaycan xanımı olaraq çox gözəl təbliğ edir dünyada. Humay xanım Qədimova bugün qonağımızdır. Təbrikimizi də eşidəcək ifamızdan sonra. Buyurun Humay xanım.
zaman qəlblərdə yaşayacaq ümumili liderimiz Heydər Əliyevin hər zaman dediyi bir söz var idi ki, mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Doğrudan da bugünkü günün gəncləri Heydər Əliyevin dediyi sözlə hər yerdə özünü təsdiqləyirlər. Hətta bilirsiniz ki, bizim bu yaxınlarda Humay Tarifarçısı da, amma bizim kəmançamız da bilirsiniz ki, UNESCO-nun irsinə daxil oldu və bu da bizim mədəniyyətimizin, bizim incəsənətimizin bir uğurudur. Allah Taala bizim dövlətimizi qorusun və doğrudan da Heydər Əliyev adı hər zaman xalqın yaddaşında yox, qəlblərində yaşayacaq. Humaydan növbəti bir ifanı alaq. Layiqli davamçısı, möhtərəm prezidentimiz İlham Əliyev də öz atası və bizim ulu öndərimiz Heydər Əliyev kimi Azərbaycanın və xalqımızın dini maraqlarına, yəni müsəlmançılığa çox böyük önəm vermişdir. Onlar Bibi Heybət məscidi, Mir Mövsüm Ağa ziyarətgahı, Rəhimə xanım ziyarətgahı və bir çox hətta Gəncədə yerləşən İmamzadənin də bilirsiniz ki, keçən illəri açılışı oldu. Ona görə bizim ölkədə Ramazan bayramı aylarında bütün məscidlərdə ehsanlar verilir və xalqımız doğrudan da həm gənclər, həm yaşlı nəsil oruclarını tuturlar və cümə namazlarında bütün Azərbaycanda məscidlərdə cümə namazları da qılınır. Allah Taala ilə bu günü, cümə günündə sizin qıldığınız namazları qəbul eləsin. Allah ölkəmizi əmin-amanlıq eləsin və hər zaman xalqımızın xoş sədası dünyadan gəlsin. Növbəti qonağımız gənc də olsa çox sevilən istedadlı müğənnimiz Leyla Ramazanlı. Buyursun ifasıyla.
Verilişimizin baş sponsoru Alfa Tedris Merkezi'nde. Biliyoruz ki Alfa Tedris Merkezi'nde yay mektebine start verildi. Kısa malumat vereyim. Ona göre de valideynler bilsin ki evlatları yay vaktinde semereli hem istirahat edersinler hem de biliklere sahip olsunlar. İbtidai sinif için yay tapşırıqları həlli. İbtidai sinif şagirdleri için her hansı fende zayıfliklerin aradan kaldırılması. Robototexnika ve mühendislik klubu. Rəsim və dekorativ tətbiqi sənət dərnəyi, əyləncəli ingilis dili, məktəbə qədər hazırlıq və baxça, mental arifmetika, 9-cu, 10-cu sinif rəziyyət və ingilis dili. Əziz şagirdlər, sizlər də əgər istəyirsiniz ki, sizin tətiliniz səmərəli və əyləncəli keçsin, mütləq də ki, Alfa Tədris Mərkəzinin təşkil etdiyi yay məktəblərinə gedin və baxça diliyiləndə mütləq də ki, Alfa Tədris Mərkəzinin baxçasına müraciət edin. Çünki neçə gündür bilirsiniz ki, bu baxça mövzusu çox valideynlərin narahatçılığına səbəb olub. Şəxsən mən valideyn olmasam da çox narahatım. İnşallah da ki, o müəllimə və o baxça müdürəsi öz cəzasını alar. Bax belə, verilişimizin xüsusi sponsoru haqqında danışmaq istəyirəm, Kratos haqqında. Kratos açılan gündən Bakıya gələn bütün turistlərin və Bakı sakinlərinin ən sevdiyi məkan olub. Çünki Kratosun həm dizaynı, həm akustikası, həm də ki, orada pişən, hazırlanan Azərbaycan və Avropa mətbəxtinin ən ləziz yeməklərinin peşəkar aşbazlar tərəfindən hazırlanır və sizin ixtiyarınıza verilir. Siz orada toy, nişan, banket, ad günü, xınayaxtı, hər bir tədbirinizi unudulmaz keçirdə bilərsiniz. Çünki biləsiniz ki, Kratosda həftə sonları indi Ramazan bayramı deyə konsertlər olmur, amma inşallah ayın 15-i möhtəşəm bir konsert olacaq. Siz də Kratosa gedin və o möhtəşəm konsertdə bu iki bayramı bir yerdə keçirdin. Həmən günləri konsertə giriş pulsuzdur. Yalnız yeməyinizin, içməyinizin pulu verəcəksiniz. Telefon nömrəsi 055-206-0805, 050-555-8080. Qaracadan danışmaq istəyirəm. Qaraca mağazalarında Ramazan bayramını özəl olaraq xüsusi endirim kampaniyası başladı. 2 nəfərlik yataq dəsti və 2 nəfərlik pikə dəsti ayda cəmi 9 manat 70 qəpik ödəməklə əldə edə bilərsiniz. Və ya 2 nəfərlik yataq dəsti və 2 nəfərlik yataq örtüsü ayda cəmi 11 manat 80 qəpik, 2 nəfərlik yataq dəsti, 2 nəfərlik yataq örtüsü və 2 nəfərlik pikə dəsti ayda cəmi 24 manat 90 qəpik ödəməklə 12 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz və üstəlik seçilmiş mallara endirimlər var. Nərimanov rayonunda da bilirsiniz ki, Qaracamız açıldı. İnşallah mən də bir gün ora gedəcəyəm. Hələ vaxt tapıb gedə bilmirəm, amma inşallah gedəcəm. Qaraca paylaşacağımız hələ çox şey var. VIP Eko-dan danışacağım, çünki Elnura xanım bilirsiniz ki, süni mayalanma üzrə uzmandır və neçə-neçə yüzlərlə, bəlkə də minlər deməyim, indi çoxlar, yüzlərlə ailələri uşaq sevincinə bürüyüb, var olsun, sabah gəlib deyəcək. Ramazan ayında endirimlər də var. Həm süni mayalanma, həm də Elnura xanımın yanına gedib, siz orada həkimin yanına gedib danışa bilərsiniz onunla. Hansısa bir nə bilim, sualınız varsa ayrılmaq bu çözümdür. Mütləq də ki, həkimin yanına gidin. İlk öncə Allah, sonra da həkimlərimizin nailiyyəti ilə. Siz də uşaq sahibi olarsınız. 055-839-88-44. Dulce Şahin haqqında danışmaq istəyirəm. Dulce Şahin bilirsiniz ki, hər zaman xanımlarımızın saçları, dırnaqları və dərisi həssas mövzu olub. Amma üçünü də eyni vaxtda qorumaq qeyri-mümkün. Dulce Shine kapsulaları ilə bunların üçünü də eyni vaxtı qorumaq mümkündür. Çünki Dulce Shine tərkibində zəngin biotit və vitaminlər kompleksi var və sizin saçlarınız parlaq, dırnaqlarınız möhkəb, dəriniz isə daha canlı olacaq. 012-929 nömrəsi ilə əlaqə saxlayın. Çatdırılma pulsuzdur. Düz evinizə zəng gətirəcəklər. Apteklərdən də məlumat ala bilərsiniz. Yerli məhsulumuz olan Aspol'dan danışmaq istəyirəm. Çünki Aspol məhsulları ilə təmiriniz çox uğurla keçəcək. Aspolun keramika, mərmər, granit və daş yapış yapışdırıcıları, izolyasiya materialları, su bağları, şpaklyovkaları illərin sınağından çıxmışdır. Məhsullar istehsal olunarkən ciddi yoxlamalardan keçir və ona görə də keyfiyyətinə söz ola bilməz. Biləsiniz ki, Aspol keramika yapışdırıcılarının kisələrinin içində bol-bol danışıq bonus dəqiqələri var. Sizin də ustalarınız o bonus dəqiqələrinin telefonlarına yükləsinlər və sizinlə mütəmadi olaraq əlaqə saxlasınlar ki, evinizdə, bağınızda, ofisinizdə, necə deyim, təmiriniz necə gedir? İnşallah Aspol olaraq təmirlər çox uğurlu gedəcək. Patron tumlarından danışmaq istəyirəm. Biliriz ki, patron tumları adı kimi də patrondur. Bütün Azərbaycanın, yəni xalqının sevimli tumlarıdır. Çünki dəniz duzu dadlı 4D-dən texnologiyası ilə hazırlanmış dəniz duzu dadlı qabığı duzlanmadan, ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn bu patron tumlarını biz nəinki Azərbaycanda, Azərbaycandan kənardadır. Məsəl üçün, Moskvaya toya gedmişdim, gördüm ki, bir Azərbaycanlı gəlmişdi, orada yaşayan patron tumu var idi. Niyə? Çünki onlar dadlıdırlar. Biz də evdə oturanda, məsəl üçün, analarımız evdə oturur,
Nəyin əsin? Evdə oturub Dalga TV-də gedən, vizyona girən bütün filmlərə doğma Azərbaycan dilimizdə baxsın. Çünki Azərbaycan dilində olan seriallar, analarımızın, Evdar xanımların sevdiyi Hind serialları da bilirsiniz ki, Dalga TV-də bizim dilimizdə gedir. Amma siz Azərbaycanda yaşamırsınız, heç də problem yoxdur. 3w.dalga.az rəsmi səhifəmizə girirsiniz, orada bütün filmləri də izləyə bilərsiniz, serialları da izləyə bilərsiniz. Hətta orada rəy bölməsi var, rəylərinizi də yaza bilərsiniz ki, Dalga TV rəhbərliyi sizin istəyinizi yerinə yetirsin. Bax belə, sponsorlarımızı qurtardıq. Biz de reklamlara bağlanaq. Reklamlardan sonra Leyla'dan növbəti gözəl ifasını alacaq. Apardığı daxili siyasət Azərbaycanın hər bir vətəndaşına azad, sərbəst yaşamaq hüquqlarını təmin etmək və öz rifahını yaxşılaşdırmaq imkanları yaratmaqdan ibarət olub. Bugün də təbrikə növbəti qonağımızı sizə təqdim etmək istəyirəm. Sevilən müğənnimiz Emil Bədəlov. Buyursun. Müzik
gözeldi ana dili. En etirli solmaz gülüm, vetenimdi vetenim. Nahçıvan, Bakı, Gence, Qarabağım gülden ince. İstiklalım fidan gönçe, vetenimdi vetenim. Nahçıvan, Bakı, Gence, Qarabağım gülden ince. İstiklalım fidan gönçe, vetenimdi vetenim. Yaşadığı dövründe tek Azərbaycanın Bakısına yox, bütün bölgələrimizə də böyük diqqət yetirmişdi. Emin Bədəlov mahnısında vurğuladığımız kimi Bakı Azərbaycanın ikinci ən böyük şəhəri. Gəncəmizdə də dəfələrlə olarkən hər zaman gəncəllərə dayaq, dəstək və böyük sevgisini bildirmişdir. Necə ki gəncəllər də ümumilli liderimizin hər il dönümündə, hər bu bayramlarda böyük coşku ilə bayramda qeyd edirlər. Emin Bədəlovdan növbəti bir ifa alaq. Günlük zaman dayandı.
Heydar Aliyev'in teşebbüsüyle büyük siyasi mana keşfeden bir sıra dünya miqyaslı iqtisadi programların həyata keçirilməsində Azərbaycan aparıcı rol oynayıb. Böyük bir coğrafi məkanda region qüvvələrinin birləşməsində də Heydar Aliyevin danılmaz xidmətləri olub. Bugün Milli Qurtuluş günündə sizləri təbrikə gələn gözəl xanım, onun da 3 evladı var. İnşallah onlar da Azərbaycan əskəri olarlar və Azərbaycan torpaqları inşallah da ki, azad olandan sonra elə torpaqlarımızı qürurla qoruyarlar. Nura Surini istəyirəm, öz mahnısı ilə dəvət edeyim. Açaram, giyinip geçinip gözlüğe bakaram. Onun için bezenip her şeyi unutaram. Alışan sevgimi ona bağışlaram. Niye naz edip o mene? Seni görürüm.
dir sen mənə.
bütün həyatını öz xalqına bəxş etmiş Heydər Əliyevin siyasi və dövlət xadimi kimi zəngin fəaliyyəti Azərbaycan xalqının tarixinə dərin iz buraxaraq əsl dövlət idarəçiliyi məktəbinə çevrilib. Azərbaycan xalqının hələ neçə-neçə nəsli bu böyük məktəbdən, Heydər Əliyevin zəngin siyasi irsindən ölkəmizin inkişafı, xalqımızın rifahı naminə faydalanacaq. Mən istəyirəm növbəti xanım ifaçımıza dəvət edeyim. Respublikamızın əməkdar artisti, özü kimi, səsi kimi güllü Gülüstanlı Gülüstan xanım Əliyevanı istəyirəm dəvət edeyim. Yerimi tək ilk bahardayam yar gəl gəl sənsiz yollarda qalıb gözlərim intizardayam yar gəl gəl əhdi unutma görüş yerimi tək ilk bahardayam yar gəl gəl vəfada
gəlmişsiniz. Siz çox bəxtəvər sənətkarlardansınız. Çünki ümumi liderin qarşısında dəfələrlə konsertlərdə çıxış eləmişsiniz. Və mən də istəyərim bugünkü bu əziz bayram, həm Ramazan bayramı, həm bizim xalqımızın Qurtuluş günü bayramında xalqımızı təbrik edəsiniz. Böyük məmnuniyyətlə çox təşəkkür edirəm bugünkü dəvətinə görə tarix. Və mən Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu il bayram bayrama qarışıb, həm Ramazan bayramı, həm Qurtuluş bayramımız, həqiqətən də qurtuluşumuz bizim bayramımızdır. Bəli, müsəlmanların günüdür, cümə günüdür və bu gözəl gündə bütün xalqımızı salamlayıram. Onlara həmişə can sağlığı. Ruzi, bərəkət evlərində hər zaman, bax belə çal-çağır olsun, gözəl-gözəl qonaqları olsun və hər zaman Azərbaycan xalqının azadlığı, firavanlığı, Amin. Bax bu xalqımızla bərabər olsun və ulu öndərin qarşısında baş əyirik və nə xoşbəxt bizə ki, belə bir dahimiz var Azərbaycan xalqının qurtuluşu ilə onu bax belə xoşbəxt günlərə, xoşbəxt gələcəyə gətiribdir. Amin. Bir daha Növbəti bayramımız mübarək olsun. Böyük məmniyyətlə gözəlləşən Azərbaycan səslənsin. Çaldırdı onu şöhrete Er söyledi her gün her an
sonra Azərbaycan heç kəsdən asıl olmayacaqdır. Heç kəsin vassalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaqdır. Gəlmisən Ayaz. Bütün xalqımızı bu gözəl bayram münasibətlə ürəkdən təbrik edirəm. Oh.
hasretinin odunda, arzumun kanadında, hasretinin odunda, mektubuzum adında, ben seni ahtarım, yar seni ahtarım, mektubuzum adında, ben seni ahtarım, yar seni ahtarım. İse karşınızda Gəncə Dövlət Filarmoniyasının solisti, Azərbaycan Dövlət Teleradio şirkətinin solisti Elton Hüseynəliyev. Buyursun. Keçdi aylar, keçdi illər, sən yanımda qaldın deyə bağçamızda açdı güllər, sən yanımda oldun.
zaman bırakma. Ay sevgilim benim, tut elimden, ben hiç zaman bırakma. Ay sevgilim benim, tut elimden, ben hiç zaman bırakma. Hoş geldin sen Elton. Amin. Ben de tebrik edirəm bütün bizim televizyon tamaşaçılarını ve bu günleri güzel bir mahnı ilə gelmişim. Elton bugün ilk aslında hediye ilə gelip yani ilk defa yeni bir mahnı burada seslenecek. Sözleri Cavid Qurbanova, musiqisi Fərid dostumuz Kərimli. Fərid Kərimli ve aranjman da Fərid'ə aitti. Ben buradan hem Cavid müəllimin şeiriyyatını sevənləri, həm Fərid'in belə deyək mahnılarını sevənləri salamlayıram və Teymur Əmrah ürəkdən salamlayıram. Bu mahnının bizi seçdiyinə görə, bizə bu mahnını təqdim etdiyinə görə istərəm adlanır və böyük məmnuniyyətlə sizlər üçün. İlk dəfə olaraq hər şey daxildə istərəm. Zerrətə qarışam sənə, öpüb qucaqlayıb sarışam sənə, sənin ağuşunda qalmaq istərəm. Kaş gələ biləydim hər gün yanına, yetişə biləydin sən ünvanına, qatışıb damarda axan qanına, axıb ürəyinə dolmaq istərəm. Onsuz da həsrətdən çoxlu payım var, möhlətdən tikilir əm sarayım var. Sənsiz uzun keçən qışım yayım var, qış bahar səninlə olmaq istərəm. Onsuz da həsrətdən çoxlu payım var, möhlətdən tikilir əm sarayım var. Sənsiz uzun keçən qışım yayım var, qış bahar səninlə olmaq istərəm. Dahi rəhbər vaxtilə demişdir: nə qədər ki Azərbaycan var, mən də varam. Mən isə Azərbaycanda həmişə olacağam. O doğrudan da həmişə bizimlə olacaq. Nağıllarda, dastanlarda, şeirlərdə, nəğmələrdə çiçəklənən vətənimizin hər güşəsində onun abidəsi ucalır. Onun ən böyük abidəsi isə
xalqın ürəyindədir. Xalqımız Milli Qurtuluş Günü münasibətilə təbrik edirik. Dövlətimizə əbədi və sarsılmaz müstəqillik arzulayırıq. Allah bizim ölkəmizi qorusun. Allah Azərbaycan xalqını qorusun və Azərbaycan xalqının sevimli sənətkarı, xalqımızın hər zaman yanında olan dövlətimizi, dövlətçiliyimizi, Azərbaycanımızı hər yerdə qürurla təbliğ edən Respublikanın xalq artisti Nazpəri xanım Dostəliyeva. Buyursun gözəl nəğməsi ilə. Sen beni hiç zaman duymayacaksın.
üstünə bir yaraşıqdır yaşıl bağları. Bizimlə bir başlamışdır gözə çağları. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Ey bilir ki tükənməyən sərvətin vardır. Sinən üstü ax pambıqlı kentarlalardır. Buruqların göy Xəzərdə qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Vətəni sevmək azdır. Vətəni sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım.